Bəli, dəyərli izləyicilərim, yəqin ki, sizlər də yorulmursunuz. Gözəl Akstafamızın hər gün gözəl bölgələri ilə silsilə verişlərimizlə artıq sizlərin görüşündəyik. Bir daha Kamran bəyə təşəkkür edirəm. Hal-hazırda izləyicilər, biz Akstafa şəhərinin ən qədim kəndlərindən biri olan Köç Əsgər kəndinin artıq astanasındayıq. Akstafa rayonu ən qədim yaşayış məskərlərindən biri olduğu kimi, rayonun bir çox kəndi də qədim tarixə malikdir. Köç Əsgər kəndi yaxınlığında Enolit dövrünə aid yaşayış məskərləri və qəbristanlıqlar var. Köç Əsgər kəndinin yaxınlığında daş dövrünə aid olan Molla Nağı təpəsi, dəmir dövrünə aid olan Şiş Quzey Piri, Paleolit düşərgəsi yaşayış yeri, Tunç dövrünə aid Sarı Qazınaq qəbristanlığı, Durna Təpə, Böyük Təpə yaşayış yeri kimi arxeoloji və tarixi abidələri, orta əsrlərə aid Hacı Dağ Piri adlı abidələr qədim yaşayış məskənləri kimi diqqəti cəlb edir. Gördüyünüz kimi, əzizləyicilər, nə qədər gözəl tarixə, zəngin tarixə malik olan bir kənddir. Təbii ki, yəni artıq siz bir neçə bu cür kəndlərdə olmuşsunuz. Bəli, siz çox doğru buyurdunuz. Köç Əsgər kəndində qeyd etdiyiniz kimi tarixi abidələr, monumental abidələr var. Burada hətta Tunç dövrünə olan tarixi abidələrimiz də mövcuddur. Hal-hazırda bizim yolumuz təbii ki Köç Əsgər kəndinədir. Köç Əsgər kəndinə də xoş gəlmisiniz və bundan əlavə deyim ki sizə Köç Əsgər kəndi tarixi abidələrindən yanaşı, bax belə bu qədim yaşayış massivinin olmasından yanaşı, burada onlarla yazıçılar, şairlər, söz ustaları, sənətkarlar, bax burada çox böyük şəxsiyyətlər yetişibdir. İndi hal-hazırda biz gedirik, onların bir neçəsindən tanış olacaq. Ən başlıcası da ki, bildiyiniz kimi bu kənddə tanıdığımız aktyorlardan biri, demək, xalq artisti Tariyel Qasımov var. Yəni, səbirsizliklə gözləyir. Təbii ki, o da bizi orada səbirsizliklə gözləyir. O, demək, həm də prezident təqaüdçüsüdür, bilirsiniz. Gedək, biz onu gözlətməyək. Bəli, Kamran bəy, mən istədim tələsmədən bir də onu deyim ki, əzizləyicilər, təbii ki, biz 3 gündə Akstafada qonağıq, amma 2 gün qızmar. 44-46 dərəcə istilərin təsirindən biz artıq çıxıb bugün gözəl təbiətdə Köç Əsgər kəndinin lap astanasında gördüyünüz kimi yağış yağır. Sakit təbiət sərinliklə elə yolumuza davam edirik. Yay gördüm, mən şükürəm valla. Nəhayət, əzizləyicilər, nəhayət biz sevimli aktyorumuz, hər kəsin sevimlisi, bütün onun yaratdığı obrazlarla tarixlərdə yaşayan, hər kəsin həsrətində olduğu bizim xalq artistimiz Tariyel Qasımovun. Bax, bayaq biz dedik, yolla gəldik, havada yağışlıydı, Tariyel müəllimi yəqin gözlətmişik, bəlkə də biraz əsəbləşibdi. Azərbaycanın xalq artisti, prezident təqaüdçüsü Tariyel Qasımovun doğulduğu yurda gəlmişik. Ata-baba yurduna indi yəqin bizi qarşılayacaqdır. Salam. Necəsiz? İcazə verin. Xoş gəlmişsiniz. Salam mələkim, xoş gördük. Belə bir şey var, ayağımız çox düşərlidir. Bura çoxdandır yağış yağmır, isti cəmatı bitərir. Görürsün, Mehriban xanımın ayaqları ruzludur. Çox gözlətmədik ki, Tariyel müəllim biz. Yox, eybi yoxdur, eybi yoxdur. Buyurun, burada çox dəyəndir. Gəlin, gəlin. Bu mənim, bura mənim doğulduğum ata yurdumdur. Bax, bu evdə mən doğulmuşam. Əlbəttə,
indi tamam ayrı cürə dəyişirlik bu ev. Yəni burada indi məndən sonraki qardaşım yaşayır ailəsindən. O da biraz müasirləşdirib də. Bizim dədə baba yurdunda, ata yurdunda burada balkon var idi. Məhəccər deyirdi. Orada uşaqlarca da oynaşırdı. Aynəbət deyirdi. Aynəbət, aynəbət. Amma indi o daha yoxdur. Aynəbət zat yoxdur. Belə bir şey. Bu da çox gözəldir. Bilirsiniz, Tariyel müəllim, sizi gördük. Çox keçmişə qayıtdıq. Bəlkə elə dayımız stol arxasında oturub, çay içə-içə sizin doğmalarınızla da tanış olarıq və biraz keçmişimizdən, bugünümüzdən söhbət açarıq. Olar, olar. Başda. Buyurun. Axtafam qazağım yaşamın yaşam. Bir vuran ürəksiz ikisinə də. Axtafam qazağım yaşamın Bilirsiniz də xanımlar, bugün istehsalı artırmaq lazımdır. Çünki Qarabağ futbol komandası Avroliqada oynayacaq. Azərkeşlərə çoxlu Qarabağ tumları çatdırmaq lazımdır. Mehriban, biz də bu Qarabağ tumlarından götürək ki, evdə Qarabağ tumlarının dadı ilə Qarabağ futbol komandamızı seyr edək. Bu lap əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumların dadı ilə baxarsınız. Çox sağ olun. Əla ötümə, Jaime Romero, Romero, Çiladik səyv edir. Jaime Romero, zərbə və gol! Gördün Mehriban, nə qədər ki Qarabağ günə baxan bunları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq. Səstənilmişdir. Qarabağ qalib gəldi. Qarabağ torpaqlarımız işğaldan azad olundu. Qarabağ günə baxan bunları xoşanlar yaşadı. Qarabağ, Azərbaycandır. Gözəl təbiətdir. Bax, gah günəş doğur, gah yağış yağır, külək əsir. Ağacın meyvələrini də artıq külək yerə salır. Tariyə müəllim, inanın ki, siz bax, bu təbiətin bu şıltaqlığında sanki lap illər öncəyə, keçmişə qayıtdıq. Sizin uşaqlıq xatirələrinizə necə oldu ki, məhz aktyorluq peşəsini seçdiniz? Çox sağ olun. Əvvələ çox minnətdarım ki, məni bir daha tamaşaçılarla görüşdürəcəksiniz, bu bir. Sonra da qaldı, bura mənim ata yurdumdur, baba yurdumdur bura. Mən burada doğulmuşam, bu bağda uşaq vaxtı o qədər belə tarzan kinosu gəlmişdi bir dəfə kəndimizə. O tarzan da bilirsiniz də, ağaçdan ağaca hoppanır, bir qəribə də səs çıxardı. Mən də başladım onu təqlid eləməyə. Sonra bir də bu qoz ağacından yıxıldım, istədim tut ağacına hoppanım, yıxıldım qolum da qırıldı, elə, anam deyildi, deyil, balamın qolu qırıldı, belə. Dəcəl uşaq olmuşsun. Hə, dəcəl olmuşam, o düzdür, hə. Çox sevirsiniz deyəsiniz. Mən deyim də, Nərdoğunu niyə sevirəm? Mən artıq pensiyaya çıxmışam deyin. Boş olan vaxtı gəlirəm bu qardaşım gələ, bax bura. Və başlayırıq Nərdoğunu oynamağa. Bu da heç nə böyüyə hörmət edir, nə bir şey, məni həmişə odur. İndi bu qəsdən özüm indi istəyirəm ki, oynayam. İndi görün mən necə odacaq. Şahidlər var da. Həsiz, görün necə odacaq. Bu idmandır da, idmanda da hörmət zəd yoxdur da. Böyük, kiçik. Niyə yoxdur? Hərkəs öz yerində. Biri. Demək, qardaşlarınızı özünüzü təqdim edin. Xahiş edirəm, bir dəqiqə özünüzü təqdim edin.
Mən Tahir. Siz Tariyel məndən sonraki qardaşsınız? Ortancıl. Ortancıl. Budur. Yaxınlaşmaq istəyirəm bizim bu qardaşa. Sizin adınız nədir, zəhmət olmasa? Mənim adım Eldar. İstəyirəm başınızı qatam ki, uzasınız. Başa düşdüm, başa düşdüm. Siz uşaqlığınızdan hansı xatirələr yadınızda qalıb? Bax, körpə vaxtı da belə siz incidirdiniz Tariyel bəy. Yox, yox, incitmə söhbəti yoxdur bizdə. Tariyel müəllim həmişə bir kiçik qardaş kimi həmişə hörmət eləyir. Həmişə mənim yanında, o böyüklərlə oturanda öz yoldaşlarına, mütləq mənim yanında. Hörmət eləmişsiniz də həmişə, böyük qardaş kimi. O mənə hörmət eləyir, mən onu. Bəs ona görə də siz onu udursunuz? O idmandır, bu nə zər verir, mən də uduram. Mən neyinim axı, mən də istəyirəm uduzam, tasalım mı? Lab körpə vaxtlarında hansı xatirələriniz yanınızda qalır? Və bu ata ocağında, uşaqlıq xatirələrini istərdim bir an qaydasız keçmişinizə. Məndən danışsın, yoxsa evimdən? Yox, sizdən, sizlə bağlı. Uşaq vaxtı xatirəmdə bir o qalıb ki, Tariyel müəllim öz dostlarla oturub yiyib içəndə, mən də onda balaca idim, böyrələrində hərlənirdim. Mən də içirdi. Mən də keyflənmişəm, nənəm də gələndə görüblər ki, mən yatıram da. Aldan getmişəm, hamısını teyləyib ki, niyə uşağı çirdirsiniz? Belə şeylər olubdur. Necə oxumusunuz orta məktəbi? Hansınız daha çox qiyməti 5 almışsınız? Yox, orta məktəbi mən demək olar ki, yaxşı oxumamışam, düz söz deyim. Müəllimlər hörmət edirdi o heç. Tək Eldar yox, elə mən də yaxşı oxumamışam məktəbdə, amma qiymətimiz yaxşı olub. Niyə? Çünki atamız kolxoz sədri idi, bütün müəllimlər hörmət edirdi atamıza görə bizə. Amma uşaq vaxtı mənim yaxşı səsim var idi. Olimpiyadaya getmişəm, birinci yer tutmuşam, məni radio aparıblar, oxumuşam radioda. Mahnı oxumusun? Hə də mahnı oxuyurdum. Öz də əmim rəhmətə gedib indi, əmimlə oxuyurduq. Allah rəhmət eləsin. Allah bizə rəhmət eləsin, hə. Əmimlə həmişə. Öz də ən yaxşı mahnılarımız bizim bir Sumqayıt idi, bir də ana mahnısı idi, ikimiz də oxuyurduq. Ondan sonra hamı elə bilirdi ki, mən müğənni olacam, amma mən də... Sonra aktorluğu seçdim özü. O mahnılarına yadınızda qalan var, biraz oxuya bilərsiniz. Məsələ, əmimlə belə oxurduq. Canlanır hər qarış, yer Sumqayıtda, xaruqələr yaradır, el Sumqayıtda. Yadımdan çıxıb. Amma səs var. Səs var. Siz hansı xatirələri yaşayırsınız? Bax, bu anları. Onu da deyim. Biz 5 qardaşıq, 2 bacıyıq. Amma mənə oxşayan, bax, budur. Hətta bəzən kolxozçular Pambıqazada gedən vaxtı, mən artıq Bakıda idim, Bakıda oxuyurdum, Bakıda yaşayırdım belə. Bu balkonda olanda hamı elə bilirmiş ki, mən gəlmiş, Tariyel. Hamı deyirmiş ki, Tariyel gəlib, Tariyel. Amma bu da o balkonda da. Oxşarlığınız o qədər var idi. O qədər var idi, hər indi baxın, o qədər oxuyurdu. Oxşuyursunuz, bəli, oxşuyursunuz. Siz nə deyə bilərsiniz? Hansı xatirələrə qayıda bilərsiniz? Hansı o ən unudulmaz anlar var ki, onlar sizin yadınızda qalıb? Unudulmaz xatirələr deyəndə ki, o qədər xatirələr olub ki, bəyək Eldar qardaşım deyən kimi, qonaqlar gəlib durub gedən kimi, rumkalara cümü varaq vurur. Baraca uşaqlar idi. Tarihlə həmişə aktorlar Bakıdan gəlirdilər tün. Hər il, 2 ildən, 3 ildən bir aşağı kimimizdə, yuxarıda 2 mərtəbə. Otururdular, yiyib içirdilər pastayanını. Yox, o xatirələri bildik. Mən körpə uşaqlıq, bax, bu ata ocağınızda olan o uşaqlıq xatirələrlə danışıram. Elə həmən şeylərdir. Nə yadınızda qalıb? Dünə gedeyim, yadımdan çıxıb günlər. Səli sağ ol. Onda çox balacaydı. Mənim məsələn 5-6 yaşım vardı. 6 yaşım olanda Tariyel Bakıya getmişdi. O laf körpə olub onda da bu qardaşınız. O məndən 3 yaş kiçikdi. Sonra həmişə artistləri, aktorları görmüşük. Bir sualım var, bu sualım var. Tariyel müəllim bildirdi ki, daha çox oxşar olmuşsunuz. Ham elə bilirsiniz, istifadə eləmişsiniz Tariyel müəllim kimi, yəni bir aktor kimi istifadə eləmişsiniz? Yox, yox. Elə şey olmur. Bax, bu saatda maşın sürürüm. Qayca çaxlayanda demərəm ki, filan kəsim, özləri tanıyanlar... Yox, oxşar kimi, siz Tariyel müəllim kimi tanıya bilən insanlar. Yəni, siz dəyişik salanda, yəni özünüzü etiraf eləmişsiniz ki, mən qardaşıyam, Tariyel müəllim deyil. Əlbəttə tanıyanda, məsələ, qayı saxlayanda bir də
obüsü değil. Ha, o Tarihan'ın kardeşi. Ve böyle şeyler olur. Ne kadar okşarlık var ha. Ha, böyle şeyler çok olur. Hatta Şeki'de, Şeki'de maşında olan da tanıyırlar beni. Sen kime sokuşuyorsan demişim falan kesin. Bu evlatlarınızın burada üç kardeşsiniz. Her biriniz. Allah hemşe sizin canınızı sağ eləsin. Doğrudan deyirəm. Allah pis günlerinizi belə etsin. Çünkü siz o xatirələri yaşayırsınız. Bugün de birgəsiniz. Görürsünüz necə sağlam ailə, necə mehriban, sağlam ailə, necə bunlar birlik var. Bunların hamısının kökü ata analardan, baba nənələrdən gəlir. Tariyel müəllim. Bəli, bəli, düz deyil mi? Yani bugün sizin evlatlarınız da biz girəndə baxırıq ki, burada düz de herkesin öz yurdu, öz yuvası var. Ama bugün biz bu yurda qonaq geldiğimiz için hamı qaynayır. Fikir verirəm orada uşaqlar, nə bilim, qardaş uşaqları var. Hamısı can atıb ki, bizim baba yurdumuzdur da, yani bura. Bu çok önemli bir şeydir, elbette. İnşallah Allah sizin bax, bu yurtta nəticələrinizin demək, toylarını qismət eləsin, görək. Ve mən istərdim, Tariyə müəllim, bir sizinlə də nərd atım. Belki mənimlə də oynaya bilərsiniz. Mən bir kardeşinə bir xahiş eləmək istəyirəm. Bak bu Tarihan müəllim bilirsiniz ki, yani bak bu respublikada yok artık, geçmiş Sovetler Birliği'nde tam tanınmış hörmətli aktyordu. Hamı Tarihan müəllimə hörmət edir. Bak bayağı kardeşimiz da dedi ki, yol polisi hörmət edir, digər şəxslər hörmət edir. Ancak siz bu nəhdə niyə hörmət edəmişsiniz? bu idmandır, idmanda hörmət yok da. En azından arada bir güzəşt edirsiniz. Yok, olur, heç onsuz olur. İntihası gəlin, ne edim, zərdir, zər verənə sonra mümkün deyil oynamamaq. Tarihan müəllim, indi Mehriban xanımı da biləsiniz indi siz. Vallahi ne diyeyim? Siz, ancak siz ona güzəşt edəcəksiniz qadın kimi. Yəqin ki, Başlayalım. Daşım oynayırsınız da, niye oynayırsınız? Şeydi. Mehriban xanım beni. Bu nesne benim ki getirmir. Kardeşim udur, sen udursan. Yok, ben udurmadım. Siz benim daşlarımı oynadınız. Yo, doğrudan değil. Bəli, siz benim daşlarımı oynadınız. Ben anladım, o da alınmaz. Yaxşı. Artık sizin öz ocağınıza gitmek zamanı çatır. Deyirəm, belki yolcu yolda gerek. Yok, gidelim. Aha, kardeşim gelir. Koy. Bak, bu da balaca Tariyel Qasımov İskenderoğlu. Ay Allah, iki tane Tariyellerin. Bu da Qasımov Tariyel İskenderoğlu. Ben de Qasımov Tariyel İskenderoğlu'yum. Ay yani Allah. Bu kardeşimin nevesidir. Çok güzel bir təsadüf. Hiç gözlemedim. Qucağıma gel, görün bu. Uy, beni beğenmedi, görürsünüz. El ele görün. El ele. Bilin. Ve duydu. Hop. O, sizin atanız oxşuyub. Mənə belə, mən belə düşünürəm. Yəqin indi onu qardaşımdan soruşun ki, niyə adı? Sizin atanıza oxşuyub, yoxsa qardaşınıza daha çox onun xasiyyəti, xarakteri oxşuyur? Elə onun xasiyyəti oxşuyur onu. Bir dəqiqə olar tarihinə, bir dəqiqə bu mikrofonu zəhəm. Buyurun, buyurun, buyurun. Görün mənə bu canıma. Mikrofonu veririm Tariyel Qasımova, İskenderoğluna. Hoş gördük değerli tamaşaçılar. Dünya televiziyasından her birinizi salamlayırıq. Bu iki Qasımov, Tariyel, İskenderoğlanlar. Bak bu ikimiz. Əzizləyicilər, illər ötəcək. Bak bu xatirə olaraq her birimizin yaddaşında qalacaq. Tariyel Qasımov, İskenderoğlu. Ve balaca Tariyel Qasımov, İskenderoğlu. Yok, deyəcəksiniz. O büyük Qasımov Tariyel İskenderoğlu'na Allah rahmet eylesin. Bu da onun torpağı sana yaşasın. İnşallah. Allah size can sağlığı versin, ömür versin ve gün o gün olsun ki bu Tariyelimizin toyuna gelək. Amin inşallah. Bak hadi. Hamını davet edirik. Bəli. Onun toyuna. Bəli. Təbii ki. Ve elə buradaca biz əzizləyicilər elə Tariyel müəllimin öz ata yurdundan ay Allah sağollaşırıq. Sağ ol. Bayaqdan gəlmək istəmirdi. Aynı mən qucaqlayıram. Elə sizin məkanınıza yol. Mən okuyum. Ay Allah. Verək babasına yolumuza devam edeyim. Hoppa. Gittik, sağ olun. Gözden boynumda göz değir beni. Ne
Salam, hoş gördük. Her vaxtınız xeyir olsun. Dünya televiziyasından yolumuz verişindən sizin qonağınızıq. Safa gətiribsiniz, əmim oğludur. Mən də Hümbətov İldar Qələndər oğluyam, əmim oğludur. Çox şad oldum. Deyirik ki, əmim oğlu xalq artistidir, Tariyel Qasımov bizim fəxrimizdir. Biz onunla fəxr eləyirik ki, belə bir nəsilimizdə ulduz var. Bəli, biz də təşəkkür edirik ki, həm kəndinizin sakini, həm qəhrəman sakinlərsiz, zəhmətkeş sakinlərsiz. Biz bugün eləsin kəndinizin də qonağı olduq. Tariyel mənim sorağına gəldik, ata-baba ocağına və üz alırıq. Biz öz yurduna, öz ocağına gedirdik, öz doğma evinə. Ancaq ki, çox gözəl oldu ki, sizləri də gördük. Sağ olun, çox sağ olun. Yəni, bir daha xoş gəlibsiniz. Bizim Köçəskər kəndinə qonağımız ola bilərsiniz. Buyurun, gözüm üstə yeriniz var. Çox sağ olun, təşəkkür edirik. Qonaqpərvər olduğunuz üçün bir daha təşəkkür edirik. Sağ olun. Bilirsiniz də xanımlar, bugün istehsalı artırmaq lazımdır. Çünki Qarabağ futbol komandası Avroliqada oynayacaq. Azərkeşlərə çoxlu Qarabağ tumları çatdırmaq lazımdır. Mehriban, biz də bu Qarabağ tumlarından götürək ki, evdə Qarabağ tumların dadı ilə Qarabağ futbol komandamızı seyr eləyək. Bu laf əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumların dadı ilə baxar. Çox sağ olun. Əla üçünə, Jaime Romero! Romero! Çılan diksək verir! Jaime Romero! Zərbə və gol! Gördün, Mehriban? Nə qədər ki, Qarabağ günə baxan kumları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq! Dəstə edilmişdir! Qarabağ qalib gəldi! Qarabağ torpaqlarımız işğaldan azad olundu! Qarabağ günə baxan kumları xoşanlar yaşadı! Qarabağ! Azərbaycan! Bura bizim kəndimizdir, yəni mən bu kənddənəm. Burada orta məktəbi qutarmışam, sonra buradan Bakıya ali məktəbə oxumağa getmişəm. Bura sizin uşaqlıq vaxtlarınız olan bir bəli, bura. Hər kəs sizi görür, bax, görünəcə insanlar yığılıb. Bəli, hə, maşallah, hamı da gəlib. Özü də mənim atam burada 30 il kolxoz sədri işləyib. Həmin bu kənddə? Həmin bu kənddə, yəni kənd cəmaatı atamı da yaxşı tanıyırlar, bizim nəsil də yaxşı tanıyırlar. Ha, görürsən, bax, hamı kənd cəmaatı gəlib görüşməyə. Salam, siz də xoş gəlibsiniz. Xoş gəlibsiniz. Xoş gəlibsiniz. Xoş gəlibsiniz. Xoş gəlibsiniz. Xoş gəlibsiniz. Salam mələküm. Hamı xoş gəlibsiniz. Siz də bağlanın. Bizim hamımızın fəxrimiz, gözəl elə oğlumuz, ağsaqqalımız, xalq artistimiz. Allah ona can sağlığı versin. Allah sizə sağ olun. Ay maşallah. Xeyr olsun. Allah xoş gördük. Siz mən aparacağam. Sağ olun. Var ol. Sağ olun, sağ olun, Allah var eləsin. Siz də yad edib gəlmişsiniz, siz də xoş gəlmişsiniz. Siz də hamınız kimi, Tariyel müəllim kimi bizim əzizimizsiniz. Əgər onun üçün gəlibsiniz, sizə bizim qardaşımız, bacımız. Xoş gəlibsiniz. Çox sağ olun, təşəkkür edirik. Hamımız sevimlimizdir, ha. O deyil ki, bizə buradakıların, burada olmayanlar da var. Ay maşallah, Tariyel müəllim bütün kənd başımıza yığılıb. Hər birinizə can sağlığa qarşılaşın. Sədəfli sazı, nazlı gözəllərin bitməsin nazı. Bilsin ədalətin sədəfli sazı, könlümün çiçəkli baharı yazı. Axtafam qazağım, yaşamın yaşam. Bax, belə dəyərli izləyicilər, nəhayət ki, biz Tariyel Qasımovun artıq öz evinin astanasındayıq. 33-cü məhəllə, 5-ci küçə, ev 5. Tariyel Qasımov, xalq artisti. Yol ala bilərik. Buyurun, buyurun, xoş gəlmişsiniz. Buyurun, xoş gəlmişsiniz. Buyurun, buyurun. Buyurun, xanım, xeyir işə gələk, çoylara gələk. Ay, nə gözəl xanım var burada, Tariyel mənim ömür gün yoldaşı, əziz izləyicilər. Xoş gününüzə gələk. Gözəl xanımımız, Tariyel Qasımovun ömürgün yoldaşı. Xoş gördük. Necəsiz, gözəl xanım? Tariyel müəllim, biraz yaxın gəlin. Niyə qaçırsınız bu həyat yoldaşınızla? Yəqin ki, çox incidirsiniz Tariyel müəllim. Yox.
Hiç incitmir. Ay Allah, necə gözəl məhsur, necə belə sakit təbiət olan bir xanımdır. Tariyel müəllim, bugün mənim xoşbəxt günlərimin ən gözəl günlərindən biri də bax bu andır. Sizin həyat yoldaşınız, ömürgün yoldaşınızla birgə gözəl bir ocağınızdayıq. Nə bilim, artıq mənim sözüm yoxdur. İstəyirəm ki, bu andan sonra Kamran Bey'lə deyilmi? Qoy sözü özünüz danışasınız. Yəni, mən artıq sözüm bitib. Demək, bayaq Tariyel müəllimin ata-baba ocağındaydı, öz evlərindəydi. Ancaq bura Tariyel müəllimin özünü tikdirdiyi, öz zəhmətindən tikdirdiyi evdir. Gözəl bağ salıb, təsərrüfatla da məşğuldur. Halbuki yəni Tariyel müəllim bu işlə baxmır. Bizim Tariyel müəllim həyat yoldaşı. Kamran müəllim, bağışlayın, özür istəyirəm, sözünüzü kəsdim. Burada cücələr var, ana cücələr, bala gör necə zəhmətkeş xanımdır ki, öz zəhməti ilə adınızı bilmək olarmı Gözəl xanım? Ay, Rubaba xanım, mənim nənəmin anamın adıdır ya. Laf sevdim. Mənim Muradova. Ay, mənim öz nənəmin, ana nənəmin ən çox sevdiyim nənəmdir o olub mənim. Allah rəhmət eləsin. Torbasan yaşayasınız. Daha çox sevdim sizi. Bax, siz necə zəhmət, o cücələri özünüz böyüdürsünüz. Özü, o bağı da, bu həyəti də hamısını bu yaradır. Mənim burada heç bir... Bilirəm, Tariyel müəllim, sizin lab uşaqlığınızdan artıq bilirik ki, siz heç nə bacarmışsınız. Bir də artistik bacarır. Artistik bacarır. Onda çox gözəl, siz obraz oynayırsınız, Rübabə xanım da ruh alaraq öz işlərinin ötəsindən gəlir. Artistik yox, aktyorluq yəni. Aktyorluq, bağışlayın da. Mən istərdim ki, biraz səmimilik yaradam. Yox, sizə özümə, mən bəyək artist dedim axı, o biraz yaxşı səslənmək. Aktyorluq bacaraq. Bəli, bəli. Əziz izləyicilər, nəhayət artıq gördüyünüz kimi biz xalq artistimiz, prezident təqaüdçüsü. Azərbaycanda üçüncü əmək ordeni alan. Bəli, mən istərdim o haqda özü danışsın, onun öz ocağındayıq. Və keçid alaq artıq evə oturaq söhbətlərimizə də, keçmişimizə, öz xatirələrimizə qayıdaq. Buyurun xanım, bu mənim indi öz evimdir. Bayaq ata yurdun deydik, amma indi gəlmişik. Sizin öz ocağınızın. İlk əzizləyicilər, mən girişdə Zirvədən Gələn Səs adlı Tariyel Qasımovun anadan olmasının 75 illiyinə həsr olunmuş yubileya gecəsindən olan fotoşəkil mənim diqqət. Məcəlb elədi, 75 illik. Nə bilim, Tariyel müəllim, heç belə, Allah sizə o qədər ömür versin ki, 100 illiyinizi gələk, bax, bu evdə biz özümüz qeyd eləyək və buradan çox gözəl foto şəkillər diqqətimi cəlb elədi. Bəlkə yaxınlaşaq? Bəl, bəl, buyurun. Elə birinci buradan başlayaq, bax. Aha, o, nə göz aktyorlarımız, tamaş. Bu bizim, mən işlədiyim gənc tamaşaçılar, teatrının aktyorlarıdır. Mənim 80 illik yubileyimdə gəldilər Qazağa, burada Axstafaya da doğrusu gəldilər və orada səhnəciklər göstərdilər. Yəni, hər aktoru onlar imitasiya edirdilər, yəni o obrazı yaradırdılar. Mənim də rolumu oynayan, bax, bu müşfiqdir, güya bu mənə. Güya sizsiz. Bu da mənə işləyən Ağxan Salmanovdur, ondan sonra şeydir... Azərbaşa Neymətovdur, Rahib Əliyevdir, Cənnət xanımdır bu. Yəni, bax, bunlarda oğlandır, amma xanım obrazını oynayır da. O qədər qarşılandı, o qədər gözəl qarşıladılar bunları, çox gözəl yaratmışdılar. Necə də oxşadı bunlar sizə obrazı. Həştə dildə mənim belə dostlarım. Keçid alaq. Buyurun, buyurun içəri. Burada çox gözəl. Bu otaqda isə, deməli, mənim oynadığım... Başqa-başqa studiyalarda və teatrlarda oynadığım rolların şəkilləridir, roldan şəkillərimdir. Buyurub baxa bilərsiniz. Bu da 80 illik yubileyimin afişasıdır. Gözəl masa arxasındayıq və zəngin. Bu masamız çox zəngindir və tarixə düşən bir masa, bir söhbət və bir cütlüklərdir. Tariyel müəllim, ən əsas söz sizindir. Birinci deyirəm, xoş gəlmişsiniz. Bu mənim, bax, bayaq ata yurdun deydik, amma indi mənim öz evimə gəlmişsiniz. Yəni, mən 4 ildir
bunu tikdirmişəm, burada yaşayıram 4 ildir. Yəni təqaüdə çıxandan sonra tikdirmişəm də bunu. Ya indi nə sual versə cavab verəcəm. Çünki biz aktyorlar beləyik ki, açıq deyirəm də, biz elə başqasının yazdığını həyatda səhnədə. Həyatda düz aşıq əvvəlcə, bax istəyirəm biləm, o təriflədiyiniz bir aşıq var idi, o gəldi. Aysa, orada gəlib... söz vermişdim, ata yurdundakı aşıq qocanı mən dəvət eləcəm. Çox sağ olsun ki, mənim dəvətimi qəbul eləyib gəlib. Həqiqətən, aşıq qocanı, bax bu uşaq vaxtından tanıyıram. Elə uşaq vaxtından bir-iki dəfə də mənim yubileylərimdə oxuyub, səhnəyə çıxıb oxuyub. Çox gözəl, tərbiyəli, qanacaqlı, çox gözəl anası İstedaktı. Var. Mehriban anası var, çox gözəl, onu da tanıyıram. Özü də ki, maşallah, çox istedadlı bir aşıqdır. Siz bizim ata yurdunda aşıq qoca dedikdə mən çox yaşlı bir aşığımızı fikirləşmişdim. Maşallah cavan oğlandı. Əsl Akstafalla oxşuyur ki, bu bölgəmizin sayılıb seçilən sənətkarlarındandır. Sual dedikdə bizim sualımız çoxdur. Biz nə qədər sual versək də Kamran müəllim, əslində heç bitməz. Mən istəyirdim. Bu bax, kitablar. Sizin bəli. Qabağınızda bax, kitablar, bəli, qarşınızda olan kitablardır. Bax, bu kitabların hamısı da bizim çox hörmətli aktyorumuzla bağlıdır. Yəni, bu, bilirsiniz, mən istəyərdim, bax, bu medallar da var burada. Demək, burada xalq artisti, əmək ordeni medalı və başqa medallar da var. Bəli, bax bunlar barəsində elə danışdım. Bax, bilirsiniz, sizin çox filmlərə də baxmışıq, çox sizin haqqınızda çəkilən çox bir, yəni verilişlərə də biz izləmişik. Amma daha hansı, hardasa demədiyiniz, daha hansı bir məqamlar var ki, bizim yolumuz verilişində açıqlayasınız? Bir qəribə onda əhvalatdır. Mənim 80 illik yubileyimdə məni təqdim elədilər prezident aparatına da orden üçün. Məlum olmuşdu ki, məni şöhrət ordeninə təqdim eləyiblər. Sonra belə oldu ki, qəzetdə elan oxunanda əmək ordeni oldu. Əmək ordeni. Mən biraz təəccübləndim. Sonra bir nəfərdən soruşdum. Dedim, axı, mən prezident aparatına şöhrət ordeninə təqdim olmuşam. Çünki nazirlik də dedi, teatrın müdiriyyəti də dedi. Və orada, məsələn, əmək ordeni şey eləyib. Və o adam da orada işləyən adamdır. O mənə dedi ki, Tarim əm, məsələn, incəsənət xadimlərindən neçə nəfər şöhrət ordeni alıblar belə? Dedim, çoxdur, maşallah da. Yəni, güya mən ona layiq deyiləm belələr. Dedi, yox, Tarim əm, bəs neçə nəfər əmək ordeni var Azərbaycanda? Dedim, mən ikisini dəqiq bilirəm. Biri Tahir Salahovdur, biri də akademik Yaqub Məmmədovdur. Dedi, üçüncü adam sənsən, Tarih müəllim. Cəmi üç nəfərdir, düzdür. Məndən sonra alanlar oldu əmək ordeni. Ondan sonra sakitləşdim ki, sən demə, bu ondan da yüksəkdir. Çox maraqlıdır. Əsas xalq artisti, bilirsiniz, xalqın artisti olmaq, belə möhtəşəm bir aktyor kimi, bax, bu adı da layiq görülmüşsünüz. Bax, bunu nə vaxt almışsınız, ümumiyyətlə, bax, hansı filmindən sonra bax bu xalq artistinə layiq görülmüsünüz? Yoxsa ümumiyyətlə mi? Bax bu sizin fəaliyyətinizlə bağlı olub. Bu mənim yaradıcılığıma verilən adlardır. Yəni Respublikanın əməkdar artisti, Respublikanın xalq artisti. Yəni mən bu adların ikisini də Sovet dövründə almışam. Müstəqil deyildi onda da biz. Yəni biri 79-da da, biri 89-da. Yəni o vaxt mən çox başqa ölkələrdə çəkilirdim. Ən çox Tacik film, Özbək film, Türkmən film, Belarus film. Mən Almaniyanın Defa film kinostudiyasında iki seriyalı filmə çəkilmişəm. Yəni demək ki, Sony raport verir. Filmin adı belədir. Orada baş rollardan birini də mən oynayıram. Çox gözəl. Bu kitablar var qarşımızda. Tariyel Qasımov O Gül. Tariyel Qasımovun 80 illik ömrün artıq kitabıdır. Burada ömrün sənət yollarında kitabı var. Bu mənim diqqətimi daha çox bu kitab cəlb etdi. Ömrün sənət yollarında bu kitab haqqında nə deyə bilərsiniz? Çox gözəl sualdır və mənim yazdıqlarımın içində ən gözəl kitab budur, bir də budur. Azadlıq atası. Bəli. Bu kitab mənim ta anadan olduğum, ta bugünə gəlib çatdığım günlərdən danışır. Bu kitab isə Ulu Öndərimizin ikinci dəfə hakimiyyətə qayıtmasından danışır.
Bu kitabı vərəklədikdə çox xatirələr var. Bu kitabın çox xatirələri var. Amma çox istərdim bu kitabdan mənə də verəsiz. Çünki mən çox marağında oldum. Əgər verilişimizin sonunda mən belə əgər varsa bu kitabınızdan çox istərdim ki, oxuyaq Kamran mənim. Çox maraqlı bir kitabdır. Və bu bütün Tariyel Qasımovun həyat yollarını mənə elə gəlir ki, bax burada tərənnüm edir. İnam kitabı var burada. Bu inam kitabı isə bu da indiki bizim ki biz qalib gəldik ermənilərə, bunun içində belə bir yer var. Yazıram ki, Ulu Öndər, bugün sənin siyasətin davam edir çox uğurla. Bəyənirik, öyünürük, ilham ilə biz qürurla. Öz məntiqli çıxışı ilə heyran qoyub ölkələri, bugün silib təmizləyir bizə dəyən ləkələri. Heç ağla sığan deyil, yaratdığın bu ölkəni talan etsin yeri yurdu bilinməyən bir erməni. Demək belə qalmayacaq, yağı düşmən qovulacaq. Belə də çox gözəl payımadır, çox ayın. Təbii ki, yağı düşmən artıq qovuldu, qovuldu bizim dəmir yumruğun sayəsində. Əziz ləyicilər, gözəl bir söhbətimiz var. Amma istəməzdim bu söhbət artıq bitsin. Çünki o qədər maraqlı suallarımız, maraqlı söhbətlərimiz oldu ki, Tariyel müəllim, sizə dərin təşəkkürümüzü bildiririk. Çox təəssüflər olsun ki, bizim artıq zamanımız vaxtı vədəsi gəlib çatır. Çünki bizim qonağımız da var. Siz özünüz çağırmışsınız. Ay, sağ ol. Mən sizə qardaşım gildə ata yurdunda dedim. Dedim, bizim Axtafada çox gözəl bir oğlan var. Çox gözəl sənətkardır. Gözəl səsi var. Gözəl tərbiyəsi var. Mən onu çox istəyirəm. Mənim iki dəfə yubileyimdə də oxuyub hələ onda balaca uşaq idi. Doğrudan deyirəm, ha. Ona görə söz verdim ki, bax qoca gəlib oturub bəli, mənim yanımda. Bax qoca sən adı qoca da, bəli, bəli. Çox bir sözüm də var ki, qoca sən bilirsən də Tariyel müəllimin yəni ocağındasan. Çünki Tariyel müəllim hər bir kəsi seçib gətirir, seçib çağırır. Düzdürmü Tariyel müəllim? Biz də sevinirik ki, bugün yolumuz komandası olaraq elə Tariyel müəllimin qonağıyıq. Onun çox kəndində qonağıyıq. Amma biraz istərdik ki, sözü bizim qonağımıza verək. Aşıq qocanındır söz. Buyursun. Minnətdaram, mən də çox sağ olun ki, dəvət eləmişsiniz. Çox xoşdur ki, bugün Tariyel müəllimin qonağıyıq. Minnətdaram, təbii ki, biz Tariyel müəllimi illərdir izləyirik, fəxr edir ki, onunla bir masada əyləşmişik və bu gözəl gündə mən də istəyirəm ki, bu gözəl ifa ilə təbii ki, yəqin ki, verilişimizi də yekunlaşdırarız. Yekunlaşdırarız, amma yekunlaşdırmazdan öncə istərdik ki, Tariyel müəllimin öz ürək sözləri son dəfə olaraq bizim izləyicilərimizə və bizim komandamıza desin. Əvvəla sizin komandaya mən öz təşəkkürümü bildirirəm. Çox sağ olun, çox gözəl kollektiviz var, mən indi gördüm. Verilişimizə baxırdım, çox xoşuma gəlirdi. Sonra çox minnətdaram ki, məni bir daha tamaşaçılarımla görüşdürəcəksiniz, bu sizin sayənizdə olur. Çox minnətdarım, əziz çəkmişsiniz, sağ olun. Çox təşəkkür edirik. Bilirsiniz də xanımlar, bugün istehsalı artırmaq lazımdır. Çünki Qarabağ futbol komandası Avroliqada oynayacaq. Azərkeşlərə çoxlu Qarabağ tumları çatdırmaq lazımdır. Mehriban, biz də bu Qarabağ tumlarından götürək ki, evdə Qarabağ tumlarının dadı ilə Qarabağ futbol komandamızı seyr edək. Bu laf əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumlarının dadı ilə baxar. Çox sağ olun. Əla ötümə, Xaymer Romero, Romero, Cilandik səhv edir. Xaymer Romero, zərbə və gol! Gördün Mehriban, nə qədər ki Qarabağ günə baxan bunları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq. Dərsdən etmişdi. Qarabağ qalib gəldi. Qarabağ torbaqlarımız işğaldan azad olundu. Qarabağ günə baxan bunları xoşanlar yaşadı. Qarabağ, Azərbaycandır. Qarabağ şərmancandır.
Bu dünya fanidir, puçdur axırı. Ömürlər gödəlib zay olacaqdır. Fəxr etmə özünlə, dövlətlə, varla, beş arşın ağ bizə pay olacaqdır. İlahidən qədərdir cəhd edir hamı, verib könüllərə coşqun ilhamı. Unutma Allahı, cəmi imamı, haq yolunda haqqa say olacaqdır. Ay aşıq, işləyib çalışsaq zəhmət qalacaq. Yamanlıq bil, başa töhmət olacaq. Yaxşılıq eylə ki, mərifət qalacaq, səxavət canlara tay olacaqdır. Mən görürəm, qar borandır önümüz. Düşəcəkdir qaranlığa yönümüz. Torpağa qismətdir axır günümüz. Geç tez üstümüzdə vay olacaqdır. Çata bilmirəm Keçib ömrüm Keçin ay cəlal Ay sonam çata bilmirəm Al məni qoyunun ay Layla delayla Canan delayla Solam delayla Şərbətim sən Azərbaycan Göz bəbəyim adım sanım Şöhrətim sən Azərbaycan Bir laylay de Nahmey O yer şəcələsin Bir laylay de Yollanacana Nasona mötən Babək nəbi yadigarı dövlətim sən Azərbaycan Xəlil oğlu duru bəy oy yolların üstə Neçə belə belən ay canan ay sonan yolların üstə Yeah.
Nəzərinizə çatdıraq ki, siz bugün bizim yolumuz verilişinə tərtər istehsalı olan Qarabağ Günəbaxan tımlarının sponsorluğu ilə baxırsınız və mənim dəyərli qonaqlarımın demək olar sponsorumuzun hədiyələri var bu qonaqlarımıza. İstərdim bu kiçik də olsa Qarabağ Günəbaxan tımlarının hədiyələrini biz qonaqlarımıza təqdim edək. İlk olaraq Tariyel müəllim, kiçik də olsa bizim sponsorun hədiyəsini qəbul edin. Çox gözəl, dadlı, təlamlı olan Qarabağ tımlarıdır. Çox sağ olun, siz də sağ olun. Bizim sponsorlar da sağ olsunlar ki, çox gözəl də hədiyyədir, həqiqətən çox xoşuma gəlir. Bəli, Qarabağ, Günəbaxan tımları demək olar ki, hər yerdə öz dadı və tamamı ilə tanınan Qarabağ Günəbaxan tımları və sizə də qismət oldu. Bəli, Qarabağ bizimdir. Bəli, Qarabağ Azərbaycandır. Təşəkkür edirəm, kiçik də olsa qəbul edin. Çox sağ olun. Və bizim aşıq qoca. Həmişə var olasınız. Allah səsinizə qüvvət versin. Səsiniz bütün dünyadan gəlsin. Bütün hər kəs qoy sizi tanısın. Biz də sizə bu hədiyəni kiçik də olsa istədik verək. Qəbul edin kiçik də olsa. Biz də təşəkkür edirik sponsorlarımıza. Yəqin ki, izləyən tamaşaçılarımız da bundan alıb inşallah dadarlar. Çox sağ olun. Təşəkkür edirəm. Və nəhayət əzizləyicilər, veriliş boyu dəyərli vaxtını ayırdığı üçün mənim həmkarım, mənə dəstək olan gözəl Axstafamızla məni addım-addım hər yerdə təqdim edən Axstafamızın gözəlliklərini sizlərə mənlə birgə təqdim edən həmkarım Kamran bəyə də təşəkkür edirəm və bizim sponsorunda kiçik bir hədiyəsini ona da təqdim edirəm. Sağ olun Kamran bəyə. Sağ olun. Artıq biz sizin sponsor haqqında bu Qarabağ tumları, Günəbaxan tumları haqqında məlumat verdik. O növbəti qabaq əvvəlcə. İndi demək istəmirəm. Çox dadlı, çox keyfiyyətli tumlardır, yəni Günəbaxan tumlarıdır. Sağ olsunlar bizim sponsorlar. Təşəkkür edirik ki, bax, siz bölgə-bölgə, rayon-rayon, kənd-bə-kənd, hətta biz olduq ilk günündə düşmənlə üzbə-üz mövqeydə olduq. Siz orada da olduq, 200 metr məsafə toplandı. Qorxmadan köhnə Qışlaq kəndində olduq və sizin bu verilişinizə kim sponsorluq edirsə də biz ona təşəkkür edirik ki, Halit Bey. Siz Azərbaycanın bütün kəndlərini, bütün bölgələrini tüm dünyaya çatdırırsınız, tanıdırsınız. Sağ olun. Bəli, çox təşəkkür edirəm. Təbii ki, bu yaxınlarda bizim yolumuz komandasını bir çox xarici ölkələrdə də gözləyirlər. İnşallah gələn məkanlarımızda biz yolumuzu bu Qarabağ tumları sponsorumuzun dəstəyi ilə başqa ölkələrimizə gedəcək. Və nəhayət, dəyərli izləyicilər, bugün veriliş boyu bizə dəstək olan Gülül Otelinə, Axstafa şəhərində yerləşən Gülül Otelinin rəhbərliyinə Cümşüd bəyə öz dərin təşəkkürümüzü bildiririk. Və bu gözəl geyimlərimə görə, Axstafa şəhərində olan səyahət boyu, məni gözəl göstərən libaslara görə, Memar Əcəmi metrosu yaxınlığında yerləşən Lady Charm mağazalar şəbəkəsinə öz dərin təşəkkürümü bildirirəm. Çox təəssüflər olsun ki, bizə verilən vaxt artıq başa çatdı. Eyni vaxtda, amma müxtəlif məkanlarda bizi izləməyi unutmayın. 18:10 ekran qarşısında eyni vaxtda gələn həftə sizlərin görüşündəyik. Hələlik deyirəm, bizləri izləməyi unutmayın.